bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycanda yazmağı unutmayaq. Bugün Ermənistanın xarici siyasətinin gülünc vəziyyətə düşməsinin səbəbi, onun işğalçılıq siyasətidir açıqlamasında Rusiya Xalqlar Dostluğu Universitetinin dosenti, siyasi jurnalist Anar Həsənov deyib. O bildirib ki, Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq şansı yoxdur. Ermənistan işğal etdiyi və hazırda nəzarətdə saxladığı əraziləri legitimləşdirə bilmir və ona görə Ermənistanın çox gülünc vəziyyətə düşüb. Bu səbəbdən orada siyasi böhran müşahidə edilir. Mən düşünmürəm, Rusiya imkan verəcək ki, sərhədə beynəlxalq müşahidəçilər yerləşdirilsin. Rusiyanın Ermənistana təzyiq imkanları var, yəni Rusiya bunu açıq şəkildə nümayiş etdirə bilmir. Bu təzyiqlər birbaşa olaraq Azərbaycanın əli ilə həyata keçirilir. Əgər Ermənistan bir mənalı şəkildə beynəlxalq müşahidəçilərin ora gedilməsinə nail olarsa, biz Qarabağda növbəti hərbi əməliyyatı müşahidə edəcəyik və bu hərbi əməliyyatı Rusiyalı sülhməramlı qüvvələr ancaq kənardan müşahidə edəcək.